Almaniyalı general-leytenant Ingo Gerhardt ilə Böyük Britaniyalı həmkarı arasında Ukrayna ilə bağlı 38 dəqiqə çəkən telefon danışığı səhvən Rusiyaya ötürülüb. Onların rəsmi Kiyevə yardımla bağlı danışıqlarını şərh edən Rusiya təhlükəsizlik şurasının sədri Medvedev bunu Almaniyanın rəsmi Moskvaya qarşı müharibəyə hazırlaşmasının sübutu kimi qiymətləndirib. Ölkənin xarici işlər naziri Sergey Lavrov isə rəsmi Berlinin öz əli ilə öz hərbi sirlərini açdığını və ictimaiyyətə ifşa olunduğunu vurğulayıb. Məlumat üçün bildirək ki, Rusiyanın Russia Today televiziyasının rəhbəri Margarita Simonyan danışıqların mətnini sosial şəbəkə hesabında paylaşıb. Məsələyə Kremlindən də reaksiya verilib. Rəsmi Moskva sözsüz gedən telefon danışığının NATO hərbiçiləri tərəfindən sızdırıldığını iddia edib. Hadisə ilə bağlı açıqlama verən Almaniya Müdafiə Nazirliyi telefon danışıqlarının real olduğunu təsdiqləyib. Es ist Teil eines Informationskrieges, den Putin führt. Bu prases Putinin apardığı informasiya müharibəsinin bir hissəsidir. Buna qətiyyən şübhə yoxdur. Bu dezinformasiyaya yönəlmiş hücumdur. Söhbət ölkəni parçalamaqdan, bizim qətiyyətimizi sarsıtmaqdan gedir. Buna görə də biz tələsmədən və düzgün şəkildə bu məsələyə reaksiya bildirməliyik. Heç kim telefon danışığının təsadüfən sızdırıldığına inanmır. Navalinin dəfn mərasimində Wirecard qalmaqalı ilə bağlı açıqlamalardan sonra təsadüfən bu səs yazısı yayılır. Bütün bunlar açıq-aydın bizim birliyimizi pozmağa yönəlib. Mən ümid edirəm ki, Putin uğur qazanmayacaq. Əksinə, biz birliyimizi qoruyacağıq. Geling, dass wir geschlossen bleiben. Məsələyə Almaniya kansləri Olaf Scholzun reaksiyası da gecikməyib. Təəssüfvar. Orda danışılanlar çox ciddi məsələlərdir. Ona görə də həmin danışıqların kim tərəfindən və necə sızdırıldığını dəqiq və ətraflı şəkildə araşdırılacaq. Sürətli olmaq lazımdır. Qeyd edək ki, sözü gedən danışıqlar zamanı Almaniyanın Taurus və Fransanın Storm Shadow raketlərinin Ukraynaya verilməsi məsələsi müzakirə olunub. İki ölkənin yüksək rütbəli zabitlərı, həmçinin raketlərin necə və hansı üsullarla çatdırıla biləcəyi, Rusiyadakı Kerç körpüsünün vurulmasının mümkünlüyü, eləcə də Ukraynalı hərbiçilərin Almaniyada təlim keçməsi barədə də danışıblar. Yayılan telefon danışığı sosial mediada ciddi müzakirələrə səbəb olmaqla yanaşı, Almaniyanın təhlükəsizlik orqanlarının işi ilə bağlı şübhələr yaradıb. Ölkənin bir sıra siyasətçiləri sözü gedən məsələnin çox ciddi təhlükəsizlik səhvi olduğunu vurğuluyublar.